2008-ci ilin avqust ayına hökmün veriləcək. Nəsim instansiyası. 2009-un isə məhz bu günü üçün hörmətli prezidentimizin ad gününə çalışacağıq azadlıq stansiyasını verək 2009-cu ildə. Əgər təsdiq olunarsa, metropolitenin inkişafı üç tərəfli gedəcək. Yəni biz bugün bir dənə əzəmədən gedişlə heç sonra razılaşa bilmirik. Və özünüz də görürsünüz ki, Bakı şəhərində həm əhalinin sayı, həm xasların sayı getdikcə həddini aşır. Ona görə də üç tərəfli biz təşrif eləyirik tikintinin aparılmasını. Bu, yəqin ki, bu hər halda müəyyən dərəcədə öz həllini tapacaq. Ancaq yenə deyirəm, əvvəldən heç bir layihə yoxdur və bugün bizim bir dənə layihəmiz ancaq əzəminin davamıdır. Yəni, artıq gələn il nəsiminin davamı olacaq. Amma ona qədər yəqin ki, layihələndirmə işləri gedəcək. Eyni zamanda Bakı-Sumqayıt nəzərdə tutulub, Bakı Soveti Badamdart nəzərdə tutulub, Həzəslanov, Köhnə Günəşli, Yeni Günəşli, Qaraçıxur, Razin qəsəbəsi, Razin yox, üzr istəyirəm, Bakıxanov qəsəbəsi nəzərdə tutulub. Yəni bunlar perspektiv planda var.